Salam dostlar, bugün bu videoyla trigonometri düsturlarının ispatını tamamlamış olacağıq. İlk olarak dərəcə azaltma düsturlarına baxaq, onların hardan gəldiyini araşdıraq. Bunun üçün kosinus 2 alfanın açılış düsturlarından istifadə edəcəyik. Əvvəlki videolarda ispat etmişdik ki, artıq kosinus 2 alfaya biz deyə bilərik 1 çıxılsın 2 sinüs kvadrat alfa və ya 2 kos kvadratı alfa minus 1. Mən buradan gəlirəm sinüs kvadrat alfamı tapıram. Üçün birinci 2 sinüs kvadrat alfanı digər tərəfə göndərək olsun müsbət. 2 sinüs kvadrat alfa bərabərdir 1 çıxılsın kosinus 2 alfaya. Onda sinüs kvadrat alfamı tapmaq üçün eləyərəm? Bütün tərəfi 2-yə bölərəm. Alacağım 1 çıx kos 2 alfa bölünsün 2. Bu sinüs üçün olan düstur. Kosinus üçün də həmin eyni qayda. Burada minus 1 sinir. Burada nə edirəm? Mənfi 1-i göndərirəm kos 2 alfanın yanına. Onda 2 kos kvadrat alfam olacaq. 1 üstə gəl kosinus 2 alfa. Kos kvadrat alfanı tapmaq istəsəm, eyni qayda ilə hər tərəfi 2-yə bölərəm. Və düsturum ortaya çıxar. Yəni, tam olaraq bunlardan istifadə edərək kub olanda, üstü 4 olanda artıq dərəcəni biz endirə bilirik. Dərəcəni endirmək üçün nə edir? Argument 2-yə vurulur. Kosinus da toplanır, sinus da isə çıxılır. Bunlara əsasən tangens ilə kotangensi tapmaq həmişə rahatdır. Çünki tangens kvadrat alfa, əgər tangens alfa sinus bölünsün kosinusdursa, tangens kvadrat alfa sinus kvadrat alfa bölünsün kosinus kvadrat alfa olacaq. Gətirib qiymətlərini yerinə qoyuram. Onda ikilər məxrəcdə onlar gedəcək. Qalacaq 1 minus kos 2 alfa bölünsün 1 üstə gəl kos 2 alfa. Kotangensdə nə edəcəm? Kotangensdə də bu səbəb tərsinə. Kotangens üçün də kosinusu böləcəm sinüsə. Yenə gətirib qiymətlərini yerinə qoysam, bu səfər 1 üstə gəl kosinus 2 alfa bölünsün 1 minus kos 2 alfa olacaq. Dərəcə azaltma düsturlarımız da hazır. Bəzi əlavə düsturların hardan gəldiyinə baxaq. Məsələn, bunlardan birincisi tangens alfadır. Tangens alfaya belə bir düstur verilir əlavə olaraq. Sinus 2 alfa bölünsün 1 üstə gəl kos 2 alfa. Bunu araşdıraq. Mən yenə də bildiyim eyni qaydalar tətbiq edəcəm. Bilirəm ki, tangens alfa nə deməkdir? Sinus alfa bölünsün kosinus alfa. Bəs yaxşı, mən bundan yuxarını necə ala bilərəm? Bunun üçün sürət və məxrəcimi 2 kosinus alfaya vurub bölərəm. Vurub bölürəm ki, misalıma və yaxud da ki, düsturma əlavə bir müdaxilə etmiş olmayım. Zaten bunlar getdikdə yenidən sin alfa bölünsün kos alfa qalacaq. Mən yuxarıdakı düstur mənə tanışdı. Bu 2 sin alfa kos alfadır. Bu mənə sinus 2 alfanın açılışını verib. Mən onu yığdım. Aşağıda 2 kosinus kvadratı alfadır. Onu da yazdım. Bayaq dedik ki, mənim kos kvadrat alfam nəyə bərabərdir? 1 üstə gəl kos 2 alfa bölünsün 2-yə. İkilərim buradan ixtisar gedər. Yenidən mən yuxarıdakı düsturu alaram. Sinus 2 alfa bölünsün 1 üstə gəl kos 2 alfa. Düsturum hazır. İkinci bir düstur. Bunu oxşarı. Ola bilsin ki, 1 çıx kos 2 alfa bölünsün sinus 2 alfa olsun. Bu səfər götürüb nə edəcəm? Sürət və məxrəci sinuslara vuracaq. Gəlib vururam yuxarını 2 sinüs alfaya. Aşağını da 2 sinüs alfaya vururam. Kimə vururamsa ona da bölməliyəm. Aşağı mənə tanışdı yenidən. Bu mənə mütləq ki sinüs 2 alfanı verir. Yuxarını tapıram. Olur 2 sinüs kvadrat alfa. Bunu da dərəcə azaltma düsturunun yardımı ilə yazaq.
Sinüs kvadrat alfa neydi? 1 çıx kos 2 alfa bölünsün 2 idi bu sefer. Məxrəcimizdəki sinüs 2 alfa da yerində qalsın. İkilərimizi aparsaq, sürətim oldu 1 çıx kos 2 alfa. Məxrəcim sinüs 2 alfa. Həqiqətən də yenidən gəldim, mən bu düsturu aldım. Bunun həmçinin kotangens olan düsturları da var, onları da çıxardaq. Əvvəlcə yazaq ki, məsələn, kotangens alfa biz nəyə bərabərdir demişik. Demişik ki, kotangens alfa ola bilsin ki, sin 2 alfa bölünsün, 1 çıx kos 2 alfa olsun. Və ya olsun, 1 üstəgə kos 2 alfa bölünsün sin 2 alfa. Primitiv olan kotangensin düsturunu yazırıq. İlk olaraq kotangensin bizə məlum olan düsturunu yazaq. Hamıya məlum olduğu kimi kosinus bölünsün sinusdur. Tangensdə etdiyim qaydaların bu kotangensi də tətbiq edəcəm. Birinci sürəti 2 sinus alfaya vuraq və həmçinin bölək ki, mənə bir problem yaratmasın. Sürət artıq nə oldu? Sinus 2 alfa oldu. Məxrəc oldu 2 sinus kvadratı alfa. Bayaq da dedik ki, sinus kvadrat alfanın yerində 1 çıx kos 2 alfa bölünsün 2 olar. 2 ilə getsə, məxrəcimdə 1 çıx kos 2 alfa qalacaq. Birincisi hazır. İkincisi üçün. Yenidən mənə məlum olanı yazıram. Kotangens alfa kos bölsün. Bu səfər sürət məxrəci 2 kos alfaya vuracaq. Məxrəcim olacaq. Yenə sin 2 alfa. Sürətini də artıq uzatmayaq. 2 kos kvadratı alfa yaranacaq. Kos kvadratı alfanı gətirib yerinə qoyuram. İkilər ixtisar gedir. Və 1 üstəgə kos 2 alfa qalır. Yəni, burada əvvəldə yazdığımız düsturun eynisi. Bunlar belə. İndi isə baxaq nəyə. Qabağımıza çox çıxır ki, sinüs alfa üstəgə kos sinüs alfa. Bərabərdir kök 2 sinus alfa üstəgə pi bölünürdü. Hətta buna çıxılı da qoyurlar, plus minuslusu. Bunu nə edirlər? Mən bu ilk ifadəmdə sinus pi bölünürdə vurum bölüm. Sinus pi bölünürdə vurum bölüm. Məxrəcə sinus pi bölünürdü də yazanda onu yeni bir dəfəni gətirib qiymətini qoyuram. Deyirəm ki, sinus 45-də 1 bölünsün kök 2 alır. Onu da qoydum. Sürəti vurub açım. Mötəzən vurub açıram. Əgər sinus x-ın kosinus y-ə bərabərdirsə, onda burdan çıxmalıdır ki, x-ın y-ın cəmi, yəni argumentlər cəmi 90 olmalıdır. Bunu niyə deyim? Mən sinus pi bölünürdün yerinə gətirib rahatlıqda kosinus pi bölünür qoya bilərəm. İkisi də bir-birinə bərabər olur. Yəni, argumentlərin cəmi 90 verir. Və yaxud da kəli qiymətlərindən bilinir ki, sinus da kosinus da 45 dərəcədə bir bölünsün kök 2 alır. Onda düsturu təzdən bura yazsaq. Bu düstur açılışı da mənə çox tanışdır. Sin alfa kos beta, sin beta kos alfa. Bu mənə verir sinus alfa plus betanı. Alfanın yerində alfa durur, amma betanın yerində pi bölünür durur. Məxrəcimizdəki 1 böl kök 2-ni də yazsaq, onda kök 2 lineer sürətə qalxar. Onlar kök 2 vurulsun. Sinus alfa üstəgəl pi bölünür. Çıxlısında da, ortadakı işarət çıx olanda, mənim düsturumda da işarələrim dəyişəcək. Kosinusda da həmçinin. Kosinusda isə burada sin pi böl 4 sin alfa qalacaq. Gəlib buradakı sin pi böl 4-ün yerinə kosinus pi böl 4 qoyacaq. Onu qısa şəkildə göstərsək. Mən bilirdim ki,
bu kimin açılışıdır? Koşunuz alfa çıx betam. Onda nə olacaq? Kök 2 qalxsın göyə. Kök 2 vurulsun. Koşunuz alfa çıx pi böl 4. Bunun çıxılısını qoysaq, amma bu dəfə işarəmiz olacaq nə? Plus. Bu düsturlar da belədir. Son 2 düsturu göstərmək istəyirəm. Bu düsturlarda sinus 2 alfa ilə kos 2 alfa ilə bağlıdır. Adətən kitablarda sinus 2 alfa ilə kos 2 alfanı tangens ilə bağlı bir düstur verirlər. Məsələn, sinus 2 alfa bərabərdir 2 tangens alfa bölünsün 1 üstə gəl tangens kvadrat alfaya. Kosinusdə isə 1 çıx tangens kvadratı alfa bölünsün 1 üstə gəl tangens kvadrat alfa. Bunların çıxarılışına baxaq. Sinus 2 alfa açılışından istifadə edək. Məlum olduğu kimi 2 sinus alfa kosinus alfadır. Mən bunun üçün neyim? Orada görürəm ki, tangensə gəlmişdim. Deməli, mən burada bir kosinusa bölməliyəm. Mən bunu kosinusa bölsəm, özümdən bir düstura müdaxilə etmiş oldum. Mən bunu yox eləməliyəm. Onda bir dənə deyirəm ki, kosinusa vurum. Yenidən kosinuslar geçsin, yəni düsturumla bir fərqli yaratmayayım. Onda burada parçalama aparım. Sin kvadrat alfa, kos kvadrat alfa. Bunu yaddaşda saxlayıram ki, bu mənə tangens alfanı verəcək. Bəs yaxşı, burada kos alfa var, kos alfa var. Verəcək nə? Kosinus kvadrat alfa. Kosinus kvadrat alfanı nə ilə ifadə edim? Əgər ilk videoda xatırlayırsınızsa, eynilikdən biz çıxartmışdıq. Hər tərəfi kosinus kvadrat alfaya böləndə almışdıq tangens kvadratı alfa üstə gəl 1 bərabərdir 1 bölünsün kosinus kvadrat alfa. Mən buradan kosinus kvadrat alfamı tapım. Kosinus kvadrat alfamı tapsam verəcək 1 böl 1 üstə gəl tangens kvadrat alfa. Onda da artıq hər şeyi toparlayıram üst tərəfdə. Bildim ki, bu 2 qalır, tangens alfa qalır, o yerində qalsın, 2 tangens alfa. Bu ikisi birləşib kosinus kvadrat alfa demişdi. Kosinus kvadrat alfanın yerinə də gətirib 1 bölünsün. Bir şey gəl, tangens kvadrat alfanı yazsam, gəlib məxrəcə düşəcək. Və düsturum tamamlanmış olacaq. Belə. İndi bunun kosinus düsturunu çıxaraq. Kosinus düsturu daha rahat çıxacaq. Bu düsturdan yerinə mən istifadə edəcəm, gözümüzün qabanda qalsın. Kosinus 2 alfa. 2 kos kvadratı alfa minus 1 düsturundan istifadə edəcəm. Bu açılışdan istifadə edəcəm. Artıq yəqin ki, düstur özünüzdə çıxarışını görürsünüz. Kos kvadrat alfanı yenə gətirib qoyuram. Olur 1 üstə gəl tangens kvadrat alfa. Çıxılsın 1. Bərabərdir. Məxrəcləri eyniləşdirək. İsim məxrəcə olacaq 1 üstə gəl tangens kvadrat alfa. Onda bu deməli 1 üstə gəl tangens kvadrat alfaya vurulacaq. Olacaq 2 çıx ifadə gəlirsə, mən onu mötərzdə yazıram. Çünki mənfi işarələr dəyişəcək. 2 çıxılsın 1, çıx tangens kvadrat alfa. Bunu da son olaraq sadələşdirək və düsturumuzu əldə etmiş olaq. 2-dən 1 çıxıram, təbii ki, 1. Olur 1 çıx tangens kvadrat alfa. Üstə gəl, daha doğrusu böl, 1 üstə gəl tangens kvadrat alfa. Və beləliklə, triqonometri düsturlarının ispatını tamamlamış olduq. 4 video təşkil elədi və bütün düsturların ispatı hamısı buradadır. Növbəti video isə triqonometriyaya aid misallar üzərində olacaq. İstəsəniz siz də öz suallarınızı Telegramdan və yaxud da ki, Instagramdan yönləndirə bilərsiniz. Sağ olun, növbəti videolarda görüşmək üzərə.